Meşhur müğenni Şebnem Tovuzlu her şey daxil verilişində qonaq olub. Bir qaz xəbər verir ki, aparıcı Tariq Əliyev bir müddət öncə müğənninin doğum gününə həyat yoldaşı tərəfindən alınan ziynət əşyasının qiymətini soruşub. Şəbnəm dəstin qiymətin deməsə də bahalı olduğunu bildirib. Tolik, sən özün də bilirsən ki, o neçəyədir. Düzdür, qiymətin soruşmamışam, amma maraqlanmışam ki, həqiqətən dəyər o qiymətə ya yox. Biz xanımıq, hər şeyə maraqlıyıq. Univermagda da bir xanım tanışım var. Şəklini göndərdim ki, bax gör necədir. O da mənə dedi, Şəbnəm, sənə layiq hədiyyədir. Yeni ilin ad günün mübarək.